Bismillahirrahmanirrahim. Elhamdülillah, salatu vesselamu ala Resulillahi ve ala alihi ve sahbihi ve men velah. Allah'ım erinel hakka hakkan ve rzukni tibâ'a ve erinel batile batilen ve rzukni iştinâbâ. Ve la tec'alina zıl fe neltebis aleyna ya Rabbel alemin. Ve ba'd. Dini konuların ve seriyalların çekilmesi hükmü hakkında. Tabii ki mövzuya girmemişten kabak bazı şüpheler var. Onun güya ki faydalı olması hakkında, hayırlı olması hakkında ve şüphelere reddiyeler ilim ehli tarafından, alimler yani. Ve sonra onun hükmü ve sonra hüküm neye esaslanır? Onun məsələri. Və sonra onun fəsadları. Bu dörd nöqtəni mən xatırladım. Yaxşı? Birinci nə idi? Şübhələr. Varaqlar. Dedilər ki, faydalıdır şübhəli. Yaxşıdır, dəvətin yoludur, üslubdur, dedilər. İnsanlar nədir? Peyğəmbərlərini tanımış olurlar, onun sahabələrini tanımış olurlar. Yaxud başqa peyğəmbərlər, olan dövründə olan hadisələr. Şübhə özü rədi və xəsis olduğu kimi, təbii ki, heç ona güclü cavaba da ehtiyac yoxdur. Deyir ki, dəvət, Allahın yoluna dəvət, birinci şübhə cavab, Allahın yoluna dəvət ibadətdir. İbadət də bidat yoldan ola bilməz. O ki, qaldı dəvətin ibadət olması, Rəbbim Cəllə Cəlalə buyuruq, Ud'u ilə səbil Rabbike bil hikməti vəl məv'idətil həsənə. Həmçinin Rəbbim Allah Azəvə Cəl buyurur, Və mən əhsənu qavlən min mən dəə ilə Allah. Quran-ı Kerimdəki Fussilət ayəti həmçinin. Və buna oxşar ayətlər və dəlillər. Bilinir ki, nədir? Məlum olur ki, Allah-u Teala'nın yoluna dəvət etmək ibadətdir. Hər bir ibadətin qəbul olunmasından ötürü iki şərt tələb olunduğu kimi buradakı şərtlərə baxaq. Xalisdir. Vallahu ələ və ələm. Ticarət babına daha çox oxşuyur. Qəşən pul qoyulur və ondan da qəşən pul götürülür. Vallahu ələm. Sünnətə mutabiqdir. Təmsil caizdir. İnsan deyir ki, ənə əbə cəhlin personaj. Əuzü billə. Özünə əbə cəhl sözü demək küfrün. İnsan deyir ki, mən əbə cəhlim. Personajda rol oynayır. Yaxud deyir ki, ənə əbə ləhəbin. Və yaxud da ki, əbu ləhəb, əbu cəhl timsalında Nəbiyyuna sallallahu aleyhi ve sellemi söyməli olur. Çünki personajda o tələb olunur. Lə iləhə illallah. Peyğəmbərimiz söyləyəcək. Bu personaj da ya qeyri-müsliminlərdən götürülüb, bu rolü oynamaqdan ötürü, o zaman deyir ki, nə ixtiyarla gələcək, üstəli bir peyğəmbərimiz də ona söyləyəcək biz ona, heç vaxt, əbədən. Misal üçün, və ya hər hansı bir peyğəmbərlər kimi olsa. Əgər müsəlmanlardansa bu aktör dindən çıxdı. Uləma deyir ki, Şeyx Abdüləziz Əli Şeyx, müfti diyar məmləkə və başqaları, Əgər müsəlmanlardandırsa, əmin aktor və peyğəmbəri orada söyməlisə rolda, rola görə dindən çıxır. Çünki ona qətiyyən üzr və icazə verilməyib, kino xətirinə peyğəmbəri söyməyə. Fəsadları, şübhələrə cavablar. Və yaxud görərsən ki, maneken və hər cürə rəzil kinoda çəkilən günləri Həbibullah, və Rasulullah və Nəbiyullah Yusufun rolda çəkiləcək. Və sabahda bəlkən barda hansısa bir rolda çəkiləcək qızlarla. Onu göndəyik, ha Yusuf. Və nədir? Rasulullaha, Nəbiyullaha tən olacaq. Çünki aktordur. Günə bu rolda çəkilir, başqa, sabah başqa rolda çəkilir. Və əqləb ən əksər halda, əksər budur,
Kino çekilenler ya gayrimüslim müslümanlar olur asla peygamberlerin rolünde ve sahabelerin rolünde hemçinin peygamber sallallahu aleyhi ve sellem rolünde ya da ki afsakul afşarun nes ya da ki kinoya çekilenler eğer müslümanlardansa o da afsakul afşarun nes insanlar en fasık olur. Bu bir. İkinci kino hayat obrazını temsil ettiğine göre orada evlilik hayatı da olur. Bu buyla ne bileyim yiyir, içir, oturur, duraz kalıp yatır. Ki biz bunun hayat yoldaşıdır. Bu da sahabedir. La ilahe illallah. İhtilat. Kadınlarla kişilerin karışması. Yani bu kinonun çekilme ahkamlarıdır. Yani kinonun bakmazlar meselesi gelecek. Ve görersen ki en rezil insanlar, en şerefli insanların timsalını oynuyor. Yani ya fecaratül kefara, gayri müslümanlardan. Ya da ki afsakul nas, insanların en fasikleri. İkisinden biri olur adeta. Bu bir. İkinci, senaryo tabii olsun diye orada birçok uydurmalara ihtiyaç olur kün esasında. Şek yok buna. Yusuf'un demediği, Yakub'un demediği veya ha Nebiyullah salsam demediği, Ammar'ın demediği, Abbakır'ın demediği, Ömer'in demediği, hiçbir sahabenin demediği sözler orada meydana gelmeli olur. Çünkü senaryo devam edemeldi. Yani cesaretin incelikleri var ki o filmde nasıl hayat geçsin diye kelimeler birbirine birleştirmeliler. Mütle yalanla istifade edilir. Özler de bilirler. Ve herden taammatul kubra. Hadis olmayan şey hadis kimi ve ayet olmayan şeyi az gibi ayet kimi orada değiller. Ve herden film esasen asla uydurma menbelere kaynaklanır. Misal şu tala al bedru aleyne min saniyetil valla. Veda. Rivayete gelen de uydurmadı. Ki Peygamber sallallahu aleyhi ve sellem Medine'ye gelen de musiki sedalarıyla karşılayıklar. Tabla vura vura. Uydurmadı bu rivayet. Ve uydurma rivayet ne oldu? Filmde gitti. Canlandı. Ve üstelik adam delil getirir ki musikin halal olmasına diye peygamberi böyle karşılayırlar. Harada kinoda görmüşüm. Sakal meselesi. Nedense sahabenin adını çekmeyeceğim. İhtiramen ve ihlalen lehu. Nedense hansı sahabi özellikle peygamber sallallahu aleyhi ve sellem yanında daim olanlarda biri. Yüzü dibinden kırkıldı personajda. Sinaryada. Ve adam Arap ülkelerinde olan hadiselerde şeyhlerden biri danışır. Bir adam dəli gətirir sakalın qırxılmasına deyir ki biz falan sahabe sakalını qırxardı. Kino harda gəlib? Kinoda görmüşəm. Ya la havla vəla quvvətə. Kino hüccətdir, dəlil deyil. Və hərdən bəziləri çox qəribə sakal formaları eləyirlər. Saksuka deyirlər ona müasir mod dünyasında belə bir şəkildə qalın yerlə qırxarlar. Və insan sahabi rolunda oynayır. Və burdan da cahil ərəb və bu olan hansıdır? Şeyxə misal gətirir bəzi məşayix, şeyx Osman Xəmis və başqaları. Bir adam dedi ki, bəs falan sahabe bunu saxlayıb da. Sahabenin adına deyir. Bir hardan götürdüm bunu? Bir falan kinoda. Hətta sahabenin adı deyir, falan sahabe belə saxlayıbdır. Çünkü falan kinoda gördüm ki, sakal belə saxlayıb, buraları qırxılır. Lə həvlə lə qüvvətə illə billah. Cahiliyyə obrazını oynamaqdan ötürü şarap içmə və musiqi və qadınların rəqsi çağrı kinosunda görmüşsünüz. Bu hara girir bu məsələ? Qadın rəqs edəcək. Çünki nədir? Cahiliyyə fahişələrindəndir. Və tabl oxunur. Müşriklər döyüşə gəlirlər. Qadın rəqs edir. Orada da kişilər ona əl atırlar. Bu hansı dinə girir? Lə xəvlə vələ qədər. Fəsadlarını saymağa qalxsaq, qardaş, mövzu ancaq buna aid ola bilər. Qutara bilməsə, o qədər fəsadları var. Və ulema bu fəsadları görəndən sonra... İkinci məsələ nöqtə nə idi bizdə? Hökmü. Və üçüncü nədir? Nəyə əsaslanır və dəlili? Ulema dedi ki, gördük ki, mənfəti var və zərəri var. Mənfət o qədər böyükdür ki, yəni sanki nədir? Bir damla bal zəhər kasasının içində olan misal kimi. Yəni ziyanı o qədər çoxdur, fəsadı o qədər çoxdur. Yəni, ziyanı və fəsadı ağlabiyyə təşkil edir və mənfəət onun yanında heç nədir. Bu bir. İkinci də ki, bidatla olan dəvətdə bərəkət yoxdur. Və fəsadlarından da biri, yoldan keçən hər kəs
Ha, filan peygambere bak. Belki de suhriye edebilir, istihza edebilir kinoya. Gaston'un personajıydı. Ve herkes ne de danışır? İnsanların en şerefli məhlukatları hakkında ve onların sahibleri hakkında kimlerse danışır orada, filmde. Ve filme bakır ki, kim? Müslüman ve facir. Müslüman ve geri Müslümanlar. Ve herkes danışır. Müslümanlar personajı tənqid edilir. Mən bunu böyle təsəvvür eləmirdim. Bu ne bığıdır? Ve saçı niye belədir? Ve niye daramayabilirler? Ve neticede Peygamber de uzadır. Elə alınır. Çünkü adını çekir aleyhisselam deyir. Fəcrada əksə. Neyle bakılır ona? Maraqlıdır bakırlar ve sonra da istediğini deyirlər. Rey olarak. Kim onda? Həmçinin büyük fəsad qapısı açır bu günlerde baş veren hadisəyə. Sən çekməsəydin onlar da çekməzdilər. Hər halda bu qapını onlara sən açdığında. Biz çekirik, bundan sonra onlar da çekeceklerine geldi. Şer, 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 fitne, fitne, fəsad. Yəni fəsad o kadar çoxdur ki, xeyri yoxa bənziyir onun yanında, heç nəyə bənziyir. Sanki bir damla bal yekə bir zəhər kasanın içində. Ulema məsələn belə gördü halda, deyirlər bu məsələdə qavadil fiqhiyyə qaydırıq. Fiqh əhkamları qaydalarına qaydırıq, əl-usuliyyə, usul qaydaları. Bu usul qaydaları müstanbat, müstaxrac minəl kitabi və sünnə və icma. Həmin bu qaydalar, qardaşlar, usul qaydaları, onlar beyt şəklindədir, misra şəklindədir və qorunur bu qaydalar alimlər tərəfindən və əzbərlənir və kitablarda yazılır. Qavadir fikri deyirlər. Bunun çox xüsusi elmi maddə var şəriətdə. Şəriət tələbəsi, elm tələbəsi, şəriət tələbəsi sayılmaz bu qaydalar hamısı əzbər bilmədikcə və bunları keçmədikcə. Bu qaydalar da qızıl qaydalardır, qardaşlar. Bu qaydalar da fuqaha, ulema və muhaddisun kitab və bütün sünnəyə baxandan sonra bu qaydalara ittifak ediblər, icma ediblər hər qaydaya. Yəni o qayda özü bir hüccət sayılır. O qaydalar özü hüccət sayılır. Niyə görə? Ulema, fuqaha, cillə, el-Qur'an və sünnə səhihə. Baxdılar başdan əvvəl bütün şəriətin əhkamlarına, kitab və sünnədə və o qaydanı çıxartdılar və o qaydana nə edirlər? Mücmanın əleyhə ittifak edirlər. O qaydalardan da biri Dar'ul mefasidi muqaddamun ala jalbil masalih. Usul qaydası. Gətirdiyimiz həmin o misala həmin bu qayda tətbiq olunur. Yəni bunun faydası var. Və bunun zərəri var. Ancaq zərəri nədir? Çox böyükdür. Elə bir fəsad qapısı açır ki, ona sonra bağlaya bilməzsən. Və məsləhəti, faydası onun yanında işinə bərabərdir. O zaman nə olur? Təbii ki, fəsad qapımızın bağlıysa, nəyə ki o xeyri əldə eləməkdən ötürü. Hətta qaydanın əsr mənasına qayıtsaz, görərsiniz ki, əgər fəsadla xeyir varsa, fəsad qapısı bağlanır, nəyə ki o xeyir gəlib olunur. Fəsad qapısı bağlanır, nəyə ki o xeyir gəlib olunur. Hətta ulema nədir bu qaydanın fayda çıxardır? Deyir, əgər fəsadla xeyir 100% olsa, yenə də fəsad bağlanır qapısı, nəyə ki o xeyir gəlib olunsa. Hələ söhbət gedir, 100% olsa. Burada nədir? 99% fəsad. 1% fayda. O fayda da bidat üzərində binada olub və heç bir xeyri yoxdur. Bu bir. İkinci də ki, subhanallah, baxarsan, görərsən ki, hərdən elə peyqəmbərlərin rolündə elə insanlar çəkilər. Əl-mu'təziliyyətul qədəriyyətul rafidiyyə. Peyqəmbər rolündə çəkilən olub mənim üçün. Avudu billah. Və rubbəmə lə yusalli, bəlkə də iş namaz qılmır. Və gəlib peyqəmbər rolündə oynayacaq. Və sabahda başqa rolda oynayacaq. Sabahda başqa rolda onu kimsə görəcək. Siz baxmırsınız, başqaları başqa günahlar baxır. Tanıyacaq, ha bu filan kəsdir. Özə deməyəcək bu filan aktyordur. Bu, ha bu Yaqub əleyhissalamdır. Lə həvlə və lə qüvvətə illə billah. Və deyəcək ki, bu Yusuf əleyhissalamdır, tanıdım. İndi gənc, cavan rolda oynayır. Müasir bir səhnədə, əvzü billə minəş şeytanir racim. Adam bu kəlmələri tələffüz etməyə ehtiyat edir. Riddədən. O qədər fəsadı çoxdur. İkinci növdə nə idi? Deyir ki, ulema ne nedir? Əhkamlar qurdu. Və əhkam ne dedilər? Dedilər ki, şək yoxdur ki, dini İslami kinolar adından çəkilən kinolar istər peyqəmbərlər çəkilsin, istər çəkilməsin. Və onların sahabələr orada çəkilməsi hökmünü haram verdilər. Hüccət dəlil nə gətirdilər? Hüccət dəlil qaidətül fiqhiyyətül usuliyyə. Həmin bu usul qaydasını hüccət gətirdilər. Çünki biz dedik ki, həmin bu qaydalar, qızıl qaydalar ulemada hüccət sayılır. Neyə görə? O qaydalar bütün kitaba, bütün sünnətə bağlandıqdan sonra icma olunub.
Rabbani alimler tərəfindən əsrlər boyu və o qaydalar qorunur, əzbərlənir. Əsrlərdən əsrlərə elmi tələbələrinə miras verilir o qaydalar. Bu qayda vurduq məsələni, o qayda da nədən götürür əsasını? Kitab və sünnə və icmə və qiyas. Və gördük ki, hökmü nədir? Haramdır. Satışına gələndə həmin qardaşların nəsiyyəti onun satışını da yandırsınlar. Onu atmasınlar, onu sındırsınlar, yandırsınlar. Çünki atsalar başqası baxa bilər ona, risklərə. Fəsaddır. Bu bir. İkinci də ki, peyğəmbərlərin və onların gözəl sahabələrinin şanına tən etməkdir və onların nədir? Məkanını, onların qədərini yerə salmaqdır. Üçüncü, hər zındığın onlara dil uzatmasına, vətən etməsinə gətirən fəsadlardır. Və daha nələr, nələr, nələr. O ki, qaldı onun bərəkətinə, Şeyx Salih Suhaymi hafizullah deyir ki, birinci bu, dəvət Allaha dəvət deyil. Dəvə şeytaniyə deyir. Şeytana dəvət. İkinci də ki, nədir? Şeyx Salih buyurur. Əs-Suhaymi, hafizullah. O şey ki, sünnət üzərində və kəlimə üzərində birləşməyibsə, orada xeyir və bərəkət gözləməyin. Həmçə Məlik ibn Ənəs, imam, Dar-Hicrə buyurur ki, bu ümməti əvvəldəkiləri nə islah edibsə, axırda gələnləri də o şey islah edəcək. Nə? Kitab və sünnəyə qayıtmaq, tövhid əhli olmaq və tövhid kəlməsi üzərində birləşmək. Yəni, o ki, qaldı ki, no, min, no, və s. Bu bir. İkinci də ki, baxın, çəkənlər kimlərdir? Çəkənlər kimlər? Və sonra buna böyük sərmayələr qoyur və s. Deməli, iki nöqtəni işlədik. Dedik nədir? Şübhələri, sonra əhkəmları, məsləri və məslər nə əsaslanırdı kitab və sünnəyə. Bu məsələ belədir, qardaşlar. Məsələ belədir. Dördüncü nöqtə nə idi ki, xatırladar? Şübhələr. Bəli, nəyə əsaslandır? Dedik o, yəni, şey, fiqh qaydasına əsaslanaraq dəri gətirdilər. Və hökum olaraq ulema onun haram olmasını fəsva verdilər. Məsələ niyə belə bu günlərdə bir üzə verdi? Qatar dövləti, Aslah Hamdullah Vahədə, Allah onları islah eləsin, böyük bir sərmayə qoydular. Rəqəm, yəni, həqiqətən, yəni, çox qəribə bir rəqəmdir. Milyonu vurub keçib, yarım milyarda yaxın, böyük bir sərmayə qoydular ki, Peyğəmbər salsam ki, nəsəcə gələcəklər. Səhabələrin bərabər teri-sirial. Çox, belə, necə? 450 milyon, ya subhanallah. Yəni, kinoda çox şeylər canlanacaq. Və güya ki, icazı alıblar bunlar bəzi alimlərlə, bəzi elməhlilə. Aldığı alimlərə baxdıq, hə, Yusuf Qardavi və onun kimi sufilər, Quburiyilər, Mötəzillər, bunlar icazı verirlər o günəyə və caiz görürlər. Senarində onları ərz ediblər, onlarda da uydurma zəif hədis və səhih hədis eyni şeydir, hədis-hədis də olaraq üçün, heç fərq eləmirlər. Halbuki hədis elmi bilirlər. Və deyir ki, kino ayaladı. Halbuki kinoda çoxlu nədir? Batillər var. Və bu məsələ belədir, qardaşlar. Həmin qardaşlar nəsihət, həmin qardaşlar onun satqısını tamamilə dayandırsınlar. Və o dəvətdə xeyir yoxdur. O dəvətdə xeyir yoxdur. Vallahi, Nəbiyyullah sallallahu aleyhi ve sellem Yusuf aleyhissalatü sələmin Yusuf surəsindəki hekayəsini oxumaq, subhanallah, əcəb bir bərəkət və xeyir var. Özü də onu sənə kim xitab edir, kim danışır onu? Allah Azze ve Celle. Allah Subhanahu buyurur, نَحْنُ نَقُصَ عَلَيْكَ أَحْسَنَ الْقَصَصِ Biz sənə ən güzəl həkəni danışacaq. Hədə və sallallahu aleyhi nəbiyyə Muhammedin və alə əlihi və sahbihi.